Qəhrəman Behbudov birinci dəfə 8 iyun 2016-cı ildə 5 il müddətinə hüquq fənləri kafedrasının müdiri seçilib. Müddəti başa çatdıqdan sonra 21 fevral 2022-ci ildə yenidən kafedranın müdiri seçilib. Hazırda da kafedra müdürlüyünü davam etdirir. Sosial şəbəkələrdə yayılan onun bu günlərdə kafedra müdiri təyin edilməsi ilə bağlı iddiaların heç bir əsası yoxdur. Əvvəla onu bildirək ki, kafedra müdürləri təyin edilmir. Elmi şura tərəfindən seçilir. Kafedra müdürünü rektorun vəzifəyə təyin və vəzifədən azad etmə səlahiyyəti yoxdur. Qeyd olunub ki, sosial şəbəkələrdə Naxçıvan Dövlət Universiteti ilə bağlı araşdırılmamış fake hesablara istinad edilərək yanlış məlumatlar paylaşılır. Bu universitetin çoxminli kollektivini ciddi şəkildə narahat edir. Sosial şəbəkə paylaşımlarında universitet müəllimlərinin təhqir edilməsi isə yol verilməzdir. İddia olunduğu kimi Elman Abbasov kafedrada heç bir rəsmi vəzifə daşımır. O universitetin müəllimidir. İctimai əsaslarla kafedra müdürünün müavini vəzifəsini icra edir. Ali təhsil müəssisəsinin mətbuat xidməti Qəhrəman Behbudovun kafedra müdürü seçilməsi ilə bağlı elmi şuranın qərarını və rektorun əmrinin surətini təqdim edib. Kafedra müdürü bu cür yanlış məlumatların yayılmasından təəssüfliyini bildirib. Barəsində yayılan məlumatları qəti şəkildə təkzib edib. Qəhrəman Behbudov deyib ki, hansısa jurnalistin sosial şəbəkə istifadəçisinin universitet müəllimlərinin təhqir etməsi onları narahat edib. Naxçıvan Dövlət Universiteti ölkəmizin qabaqcıl ali təhsil ocaqlarından biridir. Amma bu o demək deyil ki, bizim universitetdə heç bir problem yoxdur. Əlbəttə ki, bir sıra nöqsanlar, problemlər var. Amma sosial şəbəkələrdə yayılan məlumatların demək olar ki, hamısı yalandır, böhtandır. Kimsə narazıdırsa, buyurub öz adı ilə narazılığını bildirə, problemləri dilə gətirə bilər. Amma məlumatların heç bir mənbəyə istinad edilmədən paylaşılması onların səhihliyinə şübhə salır. Biz hesab edirik ki, universitet haqqında olan bu qaralama kampaniyası sifarişlidir. Universitetin müəllimi, kafedra müdiri kimi mən haqqımızda böhtan dolu məlumatlar paylaşanları ali məktəbimizə dəvət edirəm. Buyursunlar, gəlsinlər, hər şeyi öz gözləri ilə görsünlər. Əminəm ki, bundan sonra fake hesablara aldanıb yanlış məlumatlar paylaşdıqlarını görəcəklər, deyə Qəhrəman Behbudov bildirib.